ölkənin ictimai siyasətinə kifayət qədər dönüş gətirən bir yeni qurumun, yeni partiyanın, yeni siyasi bir təşkilatın yaranması hesab edirəm ki, o dövrün tarixi zərurətindən, real zərurətindən doğan bir hadisə idi. Yeni Azərbaycan Partiyası 92-ci ilin noyabrın 21-də yaranması o dövrdə nəzər salaq ki, o dövrdə ölkədə ictimai siyasi xaos kifayət qədər dərin şəkildə hökm sürürdü. Azərbaycanın iqtisadiyyatı məhv olmuşdu. Azərbaycanda ümumiyyətlə, belə deyək ki, hakimiyyətsizlik hökm sürürdü. Xaos, cinayət, günü-gündən cinayətlər dərinləşirdi, cinayət xarakterli hadisələr saysız-hesabsız baş verirdi. Və düşünürəm ki, Yeni Azərbaycan Partiyası xalqını, dövlətini, vətənini sevən insanlar partiyanın yaratmaq belə deyək, ideyasını ortaya qoydular və 91 nəfər ziyalının, 91-lərin Ulu Öndərimiz Heydər Əliyevə müraciəti və eyni zamanda Ulu Öndərimizin ziyalılara 24 oktyabr tarixində cavabı və bir mənalı şəkildə belə bir partiyanın yaranması ideyasını və o 91 nəfər bütün Azərbaycan xalqının, Azərbaycan vətəndaşlarının və Azərbaycanın bu vəziyyətə çıxış yolunu görən insanların arzu istəyini özündə ehtiva edən bir müraciət idi. Və təbii ki, Yeni Azərbaycan Partiyası yaranması, dediyim kimi, tarixi zərurətdən, tarixi reallıqdan doğan bir hadisə idi və bir mənalı şəkildə Yeni Azərbaycan Partiyası yarandığı qısa müddət ərzində Azərbaycanın bütün bölgələrində yerli təşkilatların yaranması, formalaşması reallaşdı. Mən o təşkilatların əksəriyyətində iştirak eləmişəm, demək, rayon təşkilatlarının yaranmasında, formalaşmasında. Mən xatırlayıram, bir çox rayonları, regionları Kürdəmirdə, Lənkəranda, Qusarda və xüsusilə mən Gədəbəy rayonunu həmişə qeyd edirəm və Gədəbəy rayonunda insanların nə qədər belə Heydər Əliyevə olan inamı, nə qədər Heydər Əliyevə olan sevgisini mən şahid olmuşam və o insanlar axın-axın gəlib partiyanın təsis konfransında iştirak edirlər və Yeni Azərbaycan Partiyasına Heydər Əliyevin qrup yaratdığı böyük bir partiyaya dəstək olurlar. Və Ulu Öndərimiz qeyd edirdi ki, Yeni Azərbaycan Partiyasına xidmət etmək xalqına, dövlətinə, vətəninə, millətinə xidmət etmək deməkdir. Və bu günləri Yeni Azərbaycan Partiyası artıq öz ətrafında ölkənin aparıcı, belə deyək ki, ziyalılarını toplayıb, birləşib, gənclərin xüsusilə daha çox axın belə Yeni Azərbaycan Partiyasının ətrafında sıx birləşmələri bu partiyanın daim əbədi olmasına dəlalət edən faktdır. Və o insanlar bu partiyanın ətrafında birləşiblər ki, o insanlar yaşadığı ərazidə, fəaliyyət göstərdiyi sahədə kifayət qədər böyük nüfuz sahibi olan insanlardır. Artıq 700 mindən artıq Yeni Azərbaycan Partiyasının üzvləri artıq belə deyək partiya ətrafında birləşiblər. Partiya təkcə belə deyək, Azərbaycanda deyil, regionda ən böyük siyasi bir təşkilat kimi formalaşır və dünyanın bir çox aparıcı partiyalarından əməkdaşlıq eləyir və düşünürəm ki, partiyanın xarici əlaqələrində də önəmli rol oynayan faktorlar artıq real şəkildə öz təsdiqini tapmaqdadır. Yeni Azərbaycan Partiyası yarandığı qısa müddət ərzində, dediyim kimi, yüzlərlə baxmayaraq 550 nəfərlə Naxçıvanda ilk təsis konfransını, qurultayını belə deyək, keçirən bir partiya, qısa müddət ərzində regionlarımızda kifayət qədər uğurlu təşkilatlanma oldu. Və yarandığı qısa müddət ərzində xalqının belə deyək ki, xidmət nümunəsini ortaya qoydu. Bir siyasi partiya nümunəsini ortaya qoydu və partiya siyasi mədəniyyət funksiyasını yerinə ortaya qoydu və qısa müddət ərzində xalqın dəstəyi ilə xalqın belə deyək böyük əksəriyyətinin ətrafı bu partiya ətrafında birləşərək iqtidar partiyasına çevrildi. Və Yeni Azərbaycan Partiyası doğrudan da hakimiyyətdə olduğu illərdə və ondan əvvəlki illərdə mən xatırlayıram Ulu Öndərimiz partiya yarandığı ilk günlərdə müsahibələrin birini Azadlıq radiostansına verən müsahibələrin birində qeyd edirdi ki, biz müxalifət naminə müxalifətdə olmayacağıq. Biz xalqın, dövlətin mənafeyi naminə müxalifətdə olacağıq. Həqiqətən də Yeni Azərbaycan Partiyası yarandığı gündən bu günə qədər və mən düşünürəm ki, daim belə olacaqdır. Xalqa xidmət nümunəsini ortaya qoydu, dövlətə xidmət nümunəsini ortaya qoydu, dövlətçiliyin qorunması nümunəsini ortaya qoydu və bütövlükdə vətəndaşlarımızın, cəmiyyətinin sağlam inkişafında öz mühüm töhfələrini verməyə başladı. Bu günləri möhtərəm cənab prezidentimiz İlham Əliyevin sədrliyi ilə Yeni Azərbaycan Partiyası özünün inkişaf dövrünü yaşayır və hesab edirəm ki, iqtidar partiyası olaraq cənab prezidentimizin sədr olduğu bir partiyada təmsil olunmaq və Ulu Öndərimiz dahi bir şəxsiyyətin qrup yaratdığı partiyada təmsil olunmaq böyük bir şərəfdir və eyni zamanda böyük bir məsuliyyətdir. Mən hesab edirəm ki, Yeni Azərbaycan Partiyasının hər bir üzvü bu şərəfli işdə üzərinə düşən vəzifəni ləyaqətlə yerinə yetirməyə çalışır və bunu yerinə yetirir və bu şərəfli işdə hər bir partiyamızın üzvünə, hər bir partiyamızın təəssübkeşinə və başda da sədrimiz, möhtərəm cənab prezidentimiz İlham Əliyevə, sədrimizin müavini, möhtərəm birinci vice prezident Mehriban xanım Əliyevə başda olmaqla bütün partiyamızın üzvlərini ürəkdən təbrik edirib, onlara həmişə gözəl-gözəl fəaliyyət, uğurlu nailiyyət əldə etmələrini arzulayıram.